Liliya və Ela Karan bacıları böyük bayıra çıxa bilmir və hər yeməkdən sonra yaşıl qusma şikayətləri olub. Baırsaq iflici ana bətnində döyün inkişaf zamanı sinir hüceyrələrinin bağırsağın sonuna doğru böyüməsini dayandırdığı üçün yaranır. Hazırda 1.5 yaşında olan Liliya və 2 həftəlik Ela Karan müalicə alırlar. Türkiyəli professor doktor Çələbi xəstəliyin yeganə müalicəsinin cərrahi olduğunu və müalicə edilmədikdə sepsisə gətirib çıxara biləcəyini, pasiyentlər üçün həyati təhlükə yaradır çağını deyib. Hazırda Liliya əməliyyat olunub, elə isə əməliyyat üçün hazırlanır.